1 yaşındakı uşağın beynindən əkizi çıxarılıb. Neyroloji tibb jurnalında dərc edilən hadisənin görüntüləri bir çox sosial media istifadəçisi tərəfindən paylaşılıb. Çinin Şanxay şəhərində 1 yaşlı körpənin beynindən doğulmamış əkiz uşaq çıxarılıb deyə başlıqlar bütün dünyaya yayılıb. Körpənin kəllə sümüyünün gözlənildiyindən geniş olduğu, onun motorikasında problem olduğu üçün xəstəxanaya gətirildiyi bildirilib. Tədqiqatçılar uşağın beyninin sıxıldığını, mayenin yığıldığını aşkar edib. Sonradan aparılan müayinələr nəticəsində məlum olub ki, körpə bətində olarkən əslində əkiz bacısı olub, lakin ikinci körpə kifayət qədər inkişaf etməyib, bacısının kəllə sümüyünün içinə ilişib qalıb. Həkimlər bildirib ki, dölün yuxarı ətrafları, sümüklər, hətta dırnaqlar inkişaf edib. Ehtimal ki, ana bətində bacısının içində olarkən aylarla böyüməyə davam edib. Təxminən 10 sm uzunluğunda olan döl əməliyyatla çıxarılıb. Hadisə bugünə qədər tibb ədəbiyyatda nadir görünən 18-dən biridir. Əməliyyatdan sonra körpənin vəziyyəti qənaətbəxş hesab olunur.